Bu adam kimdir ve niye suyun altında mukavele imzalayır? Bilmek istəyirsən? Eləyse izlə. 2009-cu ildə Maldiv adalarının prezidenti Məhəmməd Naşid növbəti icrası tamam fərqli bir məkanda, okeanın dibində keçirdi. Həmin görüş prezident, prezidentin köməkçisi və 11 nazir ilə birlikdə düz 30 dəqiqə davam etdi. Təbii ki, ağız deyəni qulaq eşitmirdi, amma görüşün vacib bir mesajı var. Yəni bu sadəcə şov deyildi. Görüşün məqsədi belə idi: İqlim dəyişikliyi və okean səviyyəsinin yüksəlməsi mövzularına diqqət çəkmək. Çünki qeyri-adi görüntülər bildiyiniz kimi mediada daha çox işıqlandırılır. Məhəmməd Naşidin ölkəsi təxminən 80 il sonra böyük ehtimalla yer üzündən silinəcək. 2100-cü ilə qədər Maldiv adalarının çox hissəsi su altında qalacaq və bu gözəlliklər məhv olacaq. Bu hal həm də şirin su ehtiyatlarının itirilməsi deməkdir. Bütün bu ehtimallara baxmayaraq, bəzi insanlar dünyanı dəyişmək istəyir. Çünki hələ də ümid var.